İbrahimli ile Faygağayev arasındaki savaş her şey kalktı. Kimler parladı, kimler söndü bir zamanlar. Don giyindirə biləcəyir mi kimsə mənim dediyimə? Bax, bunlar hamısı ölçülməlidir. Az sonra sevilən sənətkarımız Flora Kərimova əməliyyat olundu. Bunun ən ağır tərəflərindən biri də odur ki, həkimlər xalq artistimizə oxumağı qadağan etdilər. Xalq artisti Flora Kərimova əməliyyat olundu. Çox böyük şişkinlik var idi. Bu qoydacə kəstələr, bəli, çox əziyyətli oldu. Zob. Zob əməliyyatı keçirən xalq artisti həmkarlarından fərqli olaraq Tiflisə üz tutdu. Başa düşürəm, maliyyə cəhətcə hamı İrana gedir. Ancaq ora getmək daha da sərfəlidir. Həm pul cəhətcə sərfəlidir. Tiflisdə oldum, Lancet klinikasında. Profesor Fərman Ceyranovun klinikasında oldum. Yaxınlarım mənə bazar günü bilet aldılar. Bazar günü getdim, gələn bazar günü gəldim. Uzun illərdir zob xəstəliyinin olduğunu gizli saxlayan sənətkar deyir ki, zob ona elə də əziyyət verməyib. Nə ağrı verirdi, nə oxumağımda mani olurdu. Heç nə. Qalancıya gedəndə oğlum apardı məni Almaniyaya həkimlərə göstərmək. Həkimlər də biraz təşvişə düşdülər ki, zob, noqozla boyu zob, belə deyirlər. Oğlum da doğrusu qorxdu. Dedi ki, orada əməliyyat edəyək. Mən razı olmadım, çünki istəmədim oğlum üçün problem olsun. Bir də olmadı, belə oldu, belə. O, bu xəstəliyi keçirdiyi streslərlə bağladı. Yaşadığın illər, keçirdiyin streslər, itkilər elə belə ötmür. Təbii, hər əsəb, hər günün əsəbi öz nişanəsini qoyur bədənində. Xanım Kərimovanın bu əməliyyatdan boğaz hissəsində izdə qalıb. Xoyuz qalmayacaqdı. Qalmayacaqız. Çünki 10-ca gündür mən operasiya olmuşam. Plastik yolundan eləyib, bəhəm? Plastik yolundan eləyib. Bu gündə Profesor Giya Paçkori ilə telefonla danışdım. Hər şey yaxşıdır. Adətən operasiyadan sonra biopsiya verirlər. Onun da xeyir xəbəri gəldi ki, qorxulu bir şey yoxdur. Xalq artistinə həkimlər 2 ay oxumağı qadağan etdi. Bugün Profesor Giya Paçkori dedi ki, hələ 2 ay oxumaq olmaz. Mən də söyündüm, oxumaqdan zəhləm gelir deyə, deyən də söyündüm. Yüz üstə çöküb ağlamağın yalan, mənə ömürlük bağlamağın yalan, bu yer üzündə yaşamağın yalan, yalanmış. Yaxşı, bəs görəsən sənətkar əməliyyata getməyini niyə hər kəsdən gizli saxladı? O ajataja nədir, yazacaqdınız ki, nədər? Şok. Flora Kərimova əməliyyata gedir, şok. Onun əli gələndən sonra gizlətmirdim, ancaq reklam da eləmirdim. Bilmirlər, yox. Bəlkə də bilinir, sizin sağ əlinizlə biləcək də, bilməyən də biləcək. Sevimli sənətkarımıza Allahdan şəfa diləyirik. Hər zaman səhnəmizdə var olasan deyirik.